Məhbubədir. Əkbərova Məhbubəyəm, işlədənəm. Qarnım yurtdur. Harda yaşayırsınız? İndi Qaradağda qalıram. Amma evim var idi. Qara şeydə evim var bu Qarabağ qəsdinin yanında. Yəni qızım keçirdim mən ora. Uçotdayam orada propiskiyam. Məni öldürür, deyir, səy tutduracam, səy dəlixanaya soxduracam, el qabı yığırsan, kliyonka yığırsan, işıq pulu, qas pulu verirsən. Polis isə deyir, hə, yaxşı, neçə dəfə dəlixana maşını gətirib mənə. Nədir, nədir, el qabı yığıram ona görə. Mənim köməkdarlığım yoxdur, qolum qalıb maşının altında, qolumu kəsirdilər, kağızım vermirlər, qarnımdan ağır apresiya, yırtılıb qıçı qolum, de qarnım, sancıdan ölürəm, gecələr yata bilmirəm, gözüm dəmir girib iş yerində, süpürgədə işləyəndə. Apardılar, ölüxanaya atdılar, bir dənə jekinitçiləri gəlmədi. 3-4 dənə yerdə işləmişəm, kağızımı vermirlər, sığorta kağızımı. Qızım ev məlimdən alıb, atıb küçüyə, qalmışam küçələrdə. Mənim bir adamdan köməkdarlığım yoxdur. Hər gün ac qallam, sancı, baxınım yox, qorxu altında qallam, orada qorxa, qorxa. Obşum, ürəyim həssə olub, daha yaşaya bilmirəm, mən xahiş edirəm evi satılsın. Mənim pulumu versin, mənə bir dam alsın, ya bir nəsə də bir yara eləsin, nəsə. Özü də öz pulunu götürsün, mənim də pulumu versin. Başqa heç nə istəmirəm. Xanım, bir də ki, sizin... mən xəstəlik, apresiya maşınların altında qalmışam süpürgədə, yoldaş süpürəndə mənim kağızlarım verilsin. Zərif Əliyevdə gözüm apresiya olub, dəmir girib. Qarnım yırtıqdır, onun kağızını versinlər. Suğurta kağızlarımı işləmişəm, vermirlər. Özlərinə gedib müraciət eləmişəm, Nərmanovda işləmişəm, Ələkbər müəllimdə, Həsrətdə işləmişəm, 52-nin yanda, Elişəm müəllimdə işləmişəm. Xanım, deyirsiniz ki, məni evdə döyüblər, söyüblər. Döyüb, qolumu sındırıb. Bəli. Sürgənin ağacı ilə qıçımı sındırıb, bu deyək qısınıqdır, qolumda qıçımda. Sizi kim döyür? Qızım. Niyə görə? Allaha yalvarır, deyir, öləsən, qurban kəsəcəm. Səbəb nədir? Deyir, evdən çıxdı, evdən çıxardım mən. Niyə evdən çıxardı? Deyir, evi satıram. Türk deyir ki, ev... Ev sizindir, yoxsa qızınızdır? Ya, şərikdir, şərikdir. Nə qədər pul verib xanım, nə qədər qoyub, siz nə qədər pul verib? Mən 20 min pul vermişəm ona. Kimin adına deyir? Kimin adına? Qurçanı keçirdim öz ayağına. İndi sizin qızınızdan tələbiniz nədir? Satsın, mənim pulumu versin. Hansısa bir məhkəmə qurumlarına bununla bağlı müraciət etmişsiniz? Mən eləməmişəm, o verir məhkəmə, məhkəmə də baxmır. Mən də polislərə vermişəm, ekspertə qolumu aparmışam. Çəkiliş gedib samaşqada qolumda. Məhkəmə nə qərar verib bununla bağlı? O bilir, o bilir. Mənə məhkəmə çağırmayıb, o bilir. Siz məhkəmədə iştirak eləməmişsiniz? Yox, çağırmayıblar axı məhkəmə, çağırsınlar gedim deyim. Ekspertləyə nə oldu? Hələ baxmırlar. Qolum cipsə 2 ay belə qaldım, ekspert. Sabaha kimi samaşqada çəkiliş getdi. Jurnalistlər maşınları ilə çəkdilər mən. Baxmırlar, hanı? Əsas tələbiniz nədir, xanım? Mən çöldə qalmışam. Mən quruma müraciət etmək istəyirəm. Ən çox qarnımdan şikayətim. Qarnım yırtıqdır. Hökumətə süpürgə süpürmüşəm, yırtıq qarnım. Onlarda kağızlarımı da, qolumu kəsirdilər. Qolumu mişər qoyub kəsirdilər, damarları yoxdur. Vermirlər kağızım, gözümə dəmir batıb süpürgədə işləyəndə. Nə deyib vermirlər? Niyə vermirlər? Vermirlər, götmüşəm, deyir, atmışıq, cırmışıq. 20 ildən sonra yoxdur. Xanım, deyirsiniz ki, qolum apres olunub. Nəyindən bağlıdır? Apres yox, maşının altında qalıb süpürgədə işləyəndə. Nəyindən bağlıdır? Deyirsiniz, sonra qarnınızda problemlər var. Qarnım yırtıqdır, yata bilmirəm zəhərə kimi, sancıda. Nəyə görədir? Yırtılıb qarnım süpürgədə işləyəndə, kist apartıb. Bununla bağlı Səhiyyə Naziri ilə müraciət eləmisiniz? Yox, nömrələrin bir dənə, nə bilim hansıdır, bir qaynar xəttə neçə dəfə zəng eləmişəm, baxan yoxdur. Bütün dəfələrlə balını sələrə getmişəm, deyirlər cırmışıq, yandırmışıq, vermirlər. Xanım, indi yəni siz səhhətinizdən də narazısınız, yəni belə çıxın? Gözüm apres, qarnım yırtıq, qolum belənçik. Obşum, mədəm çox xəssədir, jok verir, ödüm çıxmalıdır, ödüm xəssə. İndi harada yaşayırsınız hal-hazırda? Qaradağda. Kimin evində qalırsınız? Heç nə, bir eminli bir evdə. Kira qalırsınız? Kirə kimi bir şeydir. Bəs nə ilə dolanırsınız? Dolana bilmirəm, ac qalıram hər gün. Heç bir işlə məşğul deyilsiniz hal-hazırda? Süpürgədə işləyirdim, gecə saat 3-dən gəlib Nəsimi parkını süpürürdüm. Pensiya alırsınız? Yox, yoxumdur, köməkdarlığım yoxdur. Şikayətiniz nədir və harada qurumadır, hansı qurumadır? Ən çox mən ev satılsın, mənim pulumu versin, bir də qarnım yırtıqdır. Qolumun da kağızın, gözümə dəmir batıb,
Karnım yırtıktı, sehere kimi yatabilmirəm. Sancıdan ölüp kurt deyip kalacağım orada. Deməli siz kızınızdan şikayetçisi, səhiyyədən şikayetçisi. Bəli, kağızlarımı versinler. İşlediğiniz kurumdan şikayetçisi. Sığurta kağızlarımı vermirlər. Raşot pulumu vermirlər, deyir içmiş üç, su içmiş üçsünlər. Üzür istəyirəm, siz deyirsiniz səhiyyədən narazısınız. Siz səhiyyəyə müraciət etmişsiniz, yəni narazı qalmışsınız, yoxsa etməmişsiniz, narazı qalmışsınız? Mən onların qaynar xəttinə dəfələrlə zəng eləmişəm. Qaynar xəttinə yox, xanım, üzür istəyirəm. Yəni siz xəstəxanaya getmişsiniz, mən yəni bununla illərlə, səhiyyətinizlə bağlı müraciət etmişsiniz. Gülya xanım bezi bəlimlə. Örgənə bilərsən Samaşqada. Bəs nə rəy bildirirlər sizin yəni səhiyyə sizin? O deyir ki, güc məndə deməli, mədəmdə paletdir. Ödüm şişib, süpürgələrdə işləməkdən, soğuq çəkməkdən, torpaq yeməkdən, dabanım cırıq-cırıq, dünən Jala xanım bilir. Mən dünən dərmanatı bul tapmamışam, ağlamışam, mənə böyük adam mənə dərman verib. Bunun hamısı xanım. Baxa bilərsiniz, onları biz ayrı götürəcəyik. Bunun hamısı... Siz danışın, girin, biz onları ayrı götürəcəyik. Xanım, indi əsas şikayət və tələbiniz. O qızın evin türk məcbur eləyir qızı ki, sat evi mənə gətir Türkiyədə. Üzür istəyirəm, türk dediyiniz adam kimdir ki, yəni nəyinizdir? Onun əridir. Onu da qızınızın yoldaşıdır. Çöldə. Ona görə ağlayıram, o qalacaq çöldə. Mən də çöldə qalmışam. Hə, zaksı kəbini var, uşağı da var, 5 aylık qarnında qaçıb gəlib. Deyir, o dəlidir. Qaynanası deyir, dəlidir. Qızınız hal-hazırda türklə bir yerdə yaşayır? Yaşayır, indi yaşamır, qaçıb gəlib. Getmir, qalır kirələrdə. Nə evində qalır, nə mənə gəlir, nə mənə istəyir, deyir, yalvarır ki, Allah, tez öləsən. Siz indi evinizi tələb edirsiniz, pul tələb edirsiniz, xanım? İki otaq, ya bir otaq versin, ya anabala, o qalmır, istəmir, dəlidir, o məy boğur. Mənə ya bir dam versin, ya ev pulumu versin, yarsın.